Mən Şuşaya birinci səfərimdir, Laçına da birinci səfərimdir. Mənə bu səfərə getmək təklif olunanda çox sevindim və yazar dostlarımızla iştirakı ilə bir yerdə ora getmək ayrıca bir sevindir mənim üçün. Qarışır hisslər keçirirəm. Ha, bu hislərin içində qürur hissi də var, sevinç hissi də var, eyni zamanda bir inam hissi də var. Qısa müddətdə biz o torpaqları yenidən bərpa edəcəyik, yenidən ayağa qaldıracaq. Əvvəlkindən də yəni gözəl bir kəndlər salacaq, şəhərlər salacaq. Təbii ki, bunlar hamısı həyəcan vericidir, maraqlıdır, gedək, görək, əhəmiyyətlidir mənim üçün də gedək. Orada baş verən dəyişiklikləri bir daha öz gözümüzlə görək. Və mən inanıram ki, qələm dostlarım, eləcə də mən özüm də bizim bundan sonraki yaradıcılığımıza bu səfər necəsə təsir eləyəcək, o təəssüratlar hekayələrə, şeirlərə necəsə hopacaq. Belə deyək də, fikrimi ifadə eləməyə biraz çətinlik çəkən adamam, amma çalışacağım da hisslərimi bu fotolarda göstərim. Bu komandayla, yəni birgə yol yoldaşı olmaq, onun özü bir tarixdir mənim üçün. Buradakı şəxsiyyətlərin hər bir imzanın mən yerini çox yaxşı bilirəm Azərbaycan ədəbiyyatında. Allaha təşəkkür edirəm ki, bu yolculuğu mənə qismət elədi. Mənim əziz dostum, gözəl yazıçım bir Mehdağ oğlunun bir kitabı var, izləyənlər onu tapıb oxusunlar, Zəfərin izi ilə. Orada esselərin birində çox maraqlı bir cümlə var. Deyir, Azərbaycan ordusu yeganə ordudur ki, qalanı qayalardan dırmaşıb fəth elədi. Və bu qüdrət nədir? Bu ilahi qüdrətin sirri, mistikası ordadır ki, Azərbaycan ordusu işğalçı ordu deyildi. Mistik gücü oradan alırdı. Azərbaycan ordusu öz doğma yurdunu işğaldan azad eləyirdi deyə o qüvvəti özündə tapdı. Rusiyada bir kino festival keçirilirdi. Erməni rejissor idi və onun bir filmi düşmüşdü həmən festivala. Məhz indi dayandığım bu yer, bu məqam orada filmin posteri kimi təqdim olunmuşdu və bu yer Cənnətə Qapı, bax, belə bir adla. Və mən o filmin kadrlarına baxanda ürəyimdə bir belə bir miskil yarandı ki, biz bu yerlərə indən sonra yalnız erməni rejissorlarının kadrlarında, filmlərində baxa biləcəyik. Amma bizim bu düşüncəmizi, bizi yanıltdı rəşadətli ordumuz. Xoşbəxtliyi bizə bəxş eləyən Azərbaycan ordusuna, onun Ali Baş Komandanına, o igidlərə biz sonsuz təşəkkürümüz var. Biz hazırda Laçın şəhərində yerləşən Hoças Film Studiyasının pavilyonundayıq. Görürsünüz, burada hər cür film çəkilişləri üçün şərait yaradılıb. Bu mənzərəni gördüm, bu studiyanı gördüm, heyrətə gəldim. Bu cür bir studiyanın yaradılması böyük bir əziyyətin məhsuludur. Amil Amal buranın rəhbəridir. Mən ona da uğurlar arzulayıram. Və bildiyim qədərilə artıq burada film çəkilişlərinə başlayıb. Senarisini yazıcı Şərif Ayarın yazdığı Xosrov bəy Sultanovdan bəhs eləyən Qubernator filminin çəkilişləri artıq başlayıb. Və mən onlara uğurlar arzulayıram, Hoças filmə uğurlar arzulayıram.